Salam dəyərli insanlar, əziz dostlar. Koronavirus təhlükəsi ilə bağlı evdəyik. Hər birimiz də çalışırıq bu zamanı özümüzə faydalı şəkildə, yəni xərcləyək. Mən isə kitab oxumağı məsləhət görərdim. Düzdür, mən bir neçə müddət rayondayım. Bura gələndə də tez bir vaxtda geri dönmək düşüncəsi ilə gəlmişdim. Amma təəssüflər olsun ki, elə olmadı, qalmalı oldum. Özümlə də gətirdiyim kitabları yəni, oxudum, bitirdim. Onun üçün də PDF kitabları oxuyuram indi. Hazırda oxuduğum kitab Amerikalı psixoloq Irvin Yalom'un Günəşə Baxmaq, Ölümlə Üzləşmək əsəridir. Psixoloji mövzu kimə maraqlıdırsa bu kitaba müraciət eləyə bilər. Ümumiyyətlə, Irvin Yalom'un digər kitabları da psixoloji, yəni yöndədir, oxuya bilərsiniz. Amma təbii ki, insandan asılı olaraq düşüncələr də dəyişir. Başqa mövzularda da oxuya bilərsiniz kitabları. Ən əsası odur ki, oxuyaq. Yəni, öncə özümüzə faydalı olmağa çalışaq. Ondan sonra isə ətrafımızdakı insanlara, cəmiyyətə. Elə bu zamanda da, evdə olduğumuz zamanda da elə ən yaxşı məşğuliyyət, ən səmərəli məşğuliyyət kitab oxumaqdır. Gəlin bir yerdə oxuyaq.